Yok, başı çekme. De. Son hazır. Yok, başı çekeceğiz o yüzden. Yok yok, ha, kamera çekeceğiz. Baştan değil de başta ya. Tamam, okey. Evet. Salam dostlar. Herkese salam dostlar. Yeni bir... Herkese salam dostlar. Yeni video ile karşınızdayız. Bundan qabaqki Yola ve Talk Show adlı videomuz çok hoşunuza geldi. Yani bu belə deyək, ad müəllifi kardeşim idi. O icazəsi ilə xoş deyil, əgər icazə verirsə, elə bunun da adını Yola ve Talk Show qoyar. Yani, müəllif hüquqlarını pozmaq istəməzdim. Çox bəyəndik, çox qəşən reaksiyalar aldıq, tənqidlər də aldıq, iradlar da aldıq, bəyəndiyimiz şeylər də aldıq. Yəni belə deyə, bütün hamısını topladıq bir yerə, ortaq qərara gəldik və ikinci bir videonu çəkməyə başladıq. Kontentimiz dəyişmir, yenə sualları, mövzuları sizdən alacaq, bizim öz fikirlərimiz, öz qatqılarımız olacaq. Buradan bir daha demək istəyirəm ki, bizim dediyimiz qanun deyil və yaxud da ki, biz kimisə günahlandırmırıq danışdıqlarımıza görə. Bu, burada oturan mən və qardaşımın şəxsi fikirlərimizdir və necə ki, biz sizin suallarınıza və fikirlərinizə hörmətlə yanaşırıq, eynisini də sizdən gözləyirik. Keçən səfər təqdimatdan biraz narazı qaldı onu təqdim eləmək. Artıq veriliş davamlı olduğu üçün biraz yaxşı təqdimatda onu təqdim edəcəm. Mənim qardaşım Kənan Qurbanzadə. Hoş gəlmişsən Kənan. Bu artıq davamlı verilişimizdir bizim. Neyse, çok uzatmayaq söhbəti, keçək suallarımıza. Suallarımız çox idi. Hamımıza təşəkkür edirəm buradan maraq göstərdiyiniz üçün. Ola bilər ki, kimisə sualı bu videoda çatmasın, növbəti videolarımızda cavablandıracaq. Yəni, sualı cavablandırmayan adam qalmayacaq. Qalmayacaq. Demək, keçək növbəti suala artıq iş demeyeceğim. Həmişə çünki növbəti olacaq. Artıq iş sualımızı almışıq. Növbəti sualımız... Kəmalə xanım yazıb göndərib, Instagram adı belədir. Buradan verdiyi suala görə ona öz təşəkkürümüzü bildiririk. Deməli, çox uzun yazıbdır, mən qısaldacağım. Yəni, qısacası sual belədir. Həyatımızda məcbur olub saxladığınız insanlar vardır. Yəni, həyatımızda kiməsə görə dözdüyümüz insanlar varmı? Onları həyatımızdan çıxara bilirikmi? Onlar bizim həyatımızda niyə varlar? Başlar Kənan səninlə, yəni mən sənə verəcəm tamaşaçıların sualını. Öz fikirlərimi də deyəcəm. Suala keçməmişdən və bugün Pasqa bayramıdır. Ona görə belə... Şirniyyatlar pişirirlər və yumurta bəzəyirlər. Keçən səfər dediniz, qardaşımın çaşqası yoxdur. Bugün ona da bir bazardan... Top qaçdı. Çox uzağa getmədi. Elə güllü-müllü bir çaşqa aldıq, tapdıq ona. Bu da onun çaşqasıdır. Burası birincidən mən doğum deyə mən istifadə edirəm. Nəsə, bu klüç deyirlər. Yəni, Pasqa, xüsusi olaraq Pasqa bayramında pişirilir ancaq. Yəni, başqa günlər pişirilmir. Çörəkdir. Görək də dadına baxacağım burada, ikinci səfər yiyəcəm həyatımda. Bu klüç açar deyil, bu da söhbət deyil. Bilmirəm, yəni rus dilində ətrafım biraz dardı deyə, çox maraqlana bilməmiş. Başlı sualımıza. Hə. Var mı həyatında elə insanlar ki, məcbursan onları həyatında saxlamağa? Və niyə saxlayırsan bu insanları həyatında? Onların əslində saxlamaq çətindir, məcbur olursan da həmin ortamda olmaqdan əvvələ. Çünki görmürsənsə problem deyil o sənin üçün, var yoxsa yoxdur da. Olsun, olsa görmür. Amma gördüyün yerdə biraz problem yaşırsan, sıxılırsan, əgər bir yerə 100% əhvalına girsənsə, həmin yerdə o düşür bir 70%. Çünki görürsən ki, görmək istəmədiyin adamdır, amma görürsən orada məcbur, kiməsə görə, nəyəsə görə, ya o deyir, ətin yiyirsən, sümüyünü atamırsan, həmin ətə görə ata bilmirsən, o sümüyü başa düşdün. Bu çox da sıxıcı bir yəni, aura yaradır. Yəni, bizi nədir buna məcbur eləyən? Həmin o, o kimə ki görək eləyir ya, bax oldu. Yəni, onu desək, avtomatik o hörmət elədiyimiz adam da bizdən soyacaq. Biz aradan pərdə götürüləcək də başa düşdüm. Sən kiməsə deyəməzsən ki, deyərsən, deyərsən ki, sən yoldaşın mənim məsəl üçün xoşuma gəlmir, ona görə mən sizə gəlmirəm və yaxud da gəlirəmsə orada sıxılırım. Yox, sənin dostun oradadırsa, yox, o olan yeri məni çağırma da, qurbanım, qardaşımızdan üzülmü sayı. Avtomatik nə olacaq? Biraz soyuqluq yaranacaq da. Hı-hı. Sən də pis olsan ki, Kənan mənim dostumu bəyənmir. Yox, o mənim dostumdur, dostumun dostu söhbəti və yaxud mənim həyat yoldaşım və yaxud da ki, mənim elə, nə bilim, valideynim, başa düşdün, belə şeylər var. Altı yemin ona danışmama. Hə, o danışma. Danışanın üzvü o tərbə, tutsun. Belə başa düşdü ki, yəni həyatımızda olan insanlara dözməliyik. Yəni, əgər biz istəyiriksə bu münasibətimiz bizim davam eləsin, dövbe. Mən də qatılıram sənin fikri və nədir. Nəyəsə görə, nəyəsə dözmək vacibdir. Yəni, ətini yeməsə də sümüyünü bayrağa atmır adam. Yəni, bir dənə şey yadda saxlamaq lazım. Sən həmin adamı onsuz da hər gün görmürsən də. Aydındır. Bunu nəzər almaq olar. Keçin gəlir, ha, deyəsən. Bilmədim, amma çay quru-quru getmir. Keçək növbəti suala. Bunu bizə göndərib Asim Əzadəyə. Buradan ona verdiyi suala görə öz təşəkkürümüzü bildiririk. Salamlar buradan. Elə bir arzun olub ki, istəmirsən olsun, amma həyata keçməyibdir. Biz sualların hamısının formasını biraz dəyişəcəyik, yəni müzakirə olmasın deyə. Yəni,
sırf belə deyim, mənim arzum yəqin ki çoxlarına maraqlı deyil. Ona görə bu arzu haqqında ətraflı söhbət eləyəcək. Ümumiyyətlə insanın arzularının həyata keçməsi üçün nə vacibdir insan həyatında? Məsəl üçün, birinci insan elə məncə elə arzular qurmalıdır ki, yəni onlar əl çatan olsun. Məsəl üçün xəyal olaraq qalmasın. İnsan məsələn 70 il yaşasın, amma bu telefonun arzusunda olsun, amma heç vaxt bunu əldə eləyə bilməsin. Yəni arzu seçən zaman məncə onu əldə eləmək üçün bir planın olmalı, bir hərəkətin olmalı və bir gücün olmalı ki, sən onu əldə eləyəcəksən. Arzuya çatmaq üçün ən vacib olan nədir səncə? Arzuya çatmaq üçün bizdə belə bir söhbət var. Deyir, xəyalların da kasıbdır. Xəyalı bu da elə bir az var. Səndə Lamborghini söhbəti qırağı qoymaq lazımdır. Birinci növbədə birinci deməzdim də, ilk növbədə iki dənə şey gəlir də. Birinci sən bu yönlə addım atmağın, ikinci növbədə, ikinci deyil də, 100%-i iki yerə bölürəm, şans və zəhmət çəkmək. Adam var ki, zəhmət çəkir, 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 amma bir yerə çıxa bilmir də. Adam da var zəhmət çəkir, bir yerə çıxır. Adam var zəhmət çəkmir, amma çıxır da. Çünki şansla zəhmət gördün, yerlərin dəyişdi. Həm yarı-yarı oldu, həm şans oldu, həm zəhmət oldu da. Yəni, arzuya çatmaq istəyirsənsə, iki dənə burada amil vacibdir da. Həm şans, həm də zəhmət çəkməlisən. Variant yoxdur. Nəsə əli çatmayan olan bir şey arzulamaq düzgündür sənsə? Onunla yaşayasan da həmişə. Bu ki, arzunu elə. Bir il, iki il yaşa ondan, ondan sonra şim, həyata keçsin də. Məsələn, mən 70 yaşında Lexus sürmərəm, 18 yaşında Zapı sürərəm. Bu mənim üçün nə edirsən deyə. Yəni, əgər maşın arzulayırsansə, vacib deyil Lamborghini olsun. Yəni, 4 təkər olsun, əgər bu yerdən götürsün, bu səni qanun edəsin. 70 yaşıma kimi dözməm, 18 yaşıma mən Zapını sürüm, mənim üçün əladır, super. 18 yaşım var, yaşım da qanun edir. Arzularımızı seçən zaman onu əldə eləmək gücümüz olmalıdır. Gücümüz olmalıdır. Gücümüz olmayanda artıq o nə olur? Xəyal olur. Xəyal olur. Keçək növbəti sualımıza. Asim Ezadək göndərib bu sualı da. Yenə təşəkkür edirik ona verdiyi suala görə. YouTube kanalı açmaq hardan ağlına gəldi? Yəni bu sualı biraz dəyişəcəm. Necə oldu ki, YouTube açdı, YouTube kanalı açdı və başladı videolar çəkməyə? Buna belə mən özüm cavab verirəm. Belə bu sənin sualın qonsuzdur. Yəni belə deyim, qardaşımla həmişə səfərlər eləyirdi falan. Son bir 2-3-4 ildir nəzərdə tuturam və eyni zamanda evdə maraqlı nələrsə görürdük, eləyirdik, nəm stol düzəldirdim, nəsə, nəyəsə təmir eləyirdim. Yəni, bunu eləyən zaman öz dostlarımla bölüşürdüm. Elə bu stol da sən tuturam. Dostlarımla bölüşürdüm və onlara maraqlı gəlirdim. Misal üçün, harasa gedirdik, nəsə eləyirdik, orada videozat çəkirdik, gələndə hamı soruşurdu ətrafımızda olan təbii ki, 5-6 nəfər. Necə eləmişsiniz, maraqlıdır falan filan. Yəni, mən düşünürdüm ki, həmişə məndə bir YouTube kanalı olmalıdır. Yəni, mən çəkdiyimi daha çox insana çatdırmalıyam. Görürəm ki, çünki ətrafımda olana maraqlıdırsa, deməli, digər şəxslərdə maraqlı olur. Yəni, belə deyək də, istimaiyyətə açdım özümü. Aprelin ikisi bir Avropa səyahətim var idi. Yəni, bu kanalı açmaq məqsədim sırf ona görə idi. Yəni, Şengen vizası almaq və o səyahətdə çəkdiklərimi eləmək. Sağ olsun, bu məlum virusa görə səyahət ləğv oldu. Ancaq ləğv olmamışdan qabaq da, mən başqa videolu nələrsə çəkəndə başladım onları videoya çəkməyə və belə deyək də, gördüm ki, siz insanların marağına səbəb olur. Elə bu işi davamlı gətirdim. Yəni, amma həmişə mənim bu arzum olub ki, elədiyim nələrsə hamıya göstərmək, istimaiyyət deməyə çox geniş anlama gəlir. Yəni, ətrafında və onların ətrafında olan bir çox insana çatdırmaq. Yəni, budur. Nəsə sənin fikrin var bu barədə? Xoşlusan mənim YouTube kanalımı. Ləzzət edir. Ən çox nəyə bəyəndirsən, misal üçün, baxanda videolarıma? Özün olmayan videoları deyirəm. Hayda, o özüm olan hamısını bəyənəcəm. Özüm olmayanını dərdən. Birincisi, bugünkü vəziyyətdən daha çox şeylər görüb götürdük, maraqlı şeylər. Görürəm ki, bir gün peşmansan yumurtanı bir-birinə vurasan, adam var, tutuquşusunu yumurtadıb da, burdan həmin adamsan. Tutuquşusunu yumurtadıb da, zorun nə bilmək, cəmaat yemək pişirir evdə. Ən azın deyirəm də, yəni aktual mövcud, evdə oturub boş bir şey. Bundan məlumat alanlar var, bu xoşuma gəlir, mənim özümə də ləzzət edir misin? Sonra həm səmimi videolar gedir də, yəni şişirilmiş kimi deyil, hiss olunur ki, yəni bu adam evdədir. Belə məndə mən xoşuma gəlir. Lap yaxşı, keçək növbəti sualımıza. Yusif adlı izləyicimiz yazıb göndərib, insanı böyükdən yetkinləşdirən onun yaşıdır, yoxsa həyatda yaşadığı hadisələr? Səncə? İnsanı böyükdən onun yaşıdır, yoxsa həyatda yaşadığı hadisələr? Həyatda yaşadığı hadisələr. Yarı deyil, hadisə ondan biraz çoxdur. Hadisə məncə də biraz çoxdur. İnsan həyatında pis hadisələr yaşadıqca daha da kamilləşir. Kamilləşir, nəticə çıxardır səhvlərini. Nəticə çıxardır, dur.
Və necə eləmək olar ki, insan yaşını, elə insanlar var ki, yaşı çox böyükdür, amma baxırsan ki, hərəkətləri, düşüncəsi yaşına uyğun deyil. Elə misal üçün, yaşlı insanlar var ki, axsaqqal deyib hörmət eləmək lazım, amma elə hərəkət edir ki, adam insanı axsaqqal deməyə gəlir. Amma elə 25-20 yaşında insanlar var ki, onlar baxsın üzərini cəmiyyətsizliyə aparlar, adamın xoş təsir baxır. Oturursan, misal üçün, onunla danışmaq istəyirsən, söhbət eləmirsən. Səncə burada nə rol oynayır? Yəni, yaşadığı hadisələri qoyuram bir kənara. Misal üçün, deyirsən də, bir insan yıxıldı, ayağa duranda tamam başqa cür insan olur. Amma yıxılmadı da, bu insan anadan dünyaya gəlibdi və 20 yaşına çatır. Necə eləmək olar ki, bu 20 yaşında, bu daha doğrusu nələrin rolu var ki, bu 20 yaşında özünü 20 yaşındakı adam kimi aparsın? Yəni, 10 yaşındakı uşaq kimi aparmasın? Məncə, çevrə çox rol olmuyor. Əgər heç bir hadisə başına gəlmirsə, yəni ki, bu adam işə gedir, gəlir, məsələn də sakit adamsa və yaxud da 20 yaşında kimi bu adam ev həyatı yaşayıbsa, belə də, qrubu deyirəm də, ümumi, ailə böyük rol oynayır. Uşaq gözünü açır, görür ki, məsələn də, indi atası biraz yüngül adam və yaxud da görür ki, atası alicənabdır, axsaqqal kimi aparır özündə, elə ziyalı ailəsi. Ziyalı ailəsindən çıxan 90% uşağı da sabahda olur, ziyalı olur, yerin bilən orada. Heç sən görmürsən, alimin oğlu desin, ki, çox avaradır, retk-retk olur. Əsas, əgər hadisə başına gəlmirsə, yəni ailə, birinci ailə öz rolunu oynamalıdır. Ondan sonra çevrə, sən o aydın məsələdə, ailədə sən normalin uşaqsansa, ağıllısan, sən çevirən avara ola bilməz. Yəni, bu, çox az fərq eləyək ki, sən yoldan çıxardı, Allah bəxtin. Amma normalda birinci ailə, sonra çevrə, sonra da başqa gələndir. Səncə indiki vaxtda sənin yaşlarından ailəli olan insanlar var. Onlar öz uşaqlarını düzgün yetişdirirlər, düzgün böyüdürlər. Yəni cəmiyyətə normal fərd yetişdirirlər. Yoxsa belə deyək də, sənin fikrin də bu, yəni cəmiyyəti günahlandırmaq istəmirəm. Yəni səncə indiki ailələr öz övladlarını düzgün tərbiyə edib, düzgün böyüdürlər? Yəni sənin qıraqdan bir insan kimi fikrin? Bəzi nüanslar var ki, mənim o qədər də yəni, ürəyim açmıyor. Məsəl üçün, hansı nüanslarda sən bəyənmirsən? Məsələn, uşaq ağlayan kimi telefon və yaxud nəsə belə söhbətlər olur. Yəni, telefon verirlər qabağa, füsü, valideyn getdi, öz işini görür, eləyir, belə maraqlanmır da. Yəni. Uşaq da indi oradan, mən adam tanıyıram ki, uşaq türk dilində daşı. Nəyə görür? Çünki ana da türk dilini bilir, rus ingilis dil məsələn bilmir. Türk dilini bilir, bizim bir o qədər dizi filmlər o qədər yoxdur, olan da ki, tərcümə olanlardır. Türk dilini o qədər baxır ki, türk dilini öyrənir də uşaq, uşaq dilini. Bunu yaxşı tərəfə də eləmək olur. Məsələn, rus türk dili bilmək o qədər də şərt deyil. Məsələn, bunu belə amma ki, birinci odur ki, telefonu verirlər uşağın qucağına, fürsət çıxdı getdi. Bu bir. İkinci də ki, amma xoşuma gələn odur ki, indiki cavan valideynlər əvvəlkilər kimi, indikilər uşaqla dost kimi rəftar edirlər. Əvvəlkilər necə rəftar edir? Əvvəlkilər o düşüncədə olmayıb. Bax, indikilər başqa cür düşünür. Misal üçün, əvvəlkilər minusu nədir? Bir dənə deyə bilərsən. Əvvəlki minusu yəni SSRİ dövründə yaşayıb da. Onun düşüncə tərzi, məsəl üçün deyim də, 30 il bundan əvvəl, məsələn, mənim atam, mən öz atamı deyirəm, mənim atam 18 yaşında mənə kimi fikirləşməyib, mən elə bildim ki, onu bilir. Yəni, o atamın dövründə bu kompüter olmayıbdır, yəni, YouTube-a video qoyaq, yəni, fikirləşməyib mənim atam, amma mən yüz görürsün, onun maraqlı gəlir, deyilir. Zaman budur da, yəni, 30 il bundan əvvəl hamı fikirləşirdi ki, avtomat, müharibə, zat, belə şey, yəni, ağıl o tərəfə idi, amma indi, yəni, prezidentimizə qurban olub, qoş yaşayırıq da, yəni. Bu cinsi keyfimizin, damağımızın müəyyən dərəcədə də, yəni, biz də dadını çıxardırıq. Yaxşı, problemlərdən gəldi aşağıda, yəni, bax, dedim, bax, misal üçün, telefon, uşaq ağlayan kimi telefon verirlər əlinə. Yəni, belə uşağın böyüdülməsi, misal üçün, ağlayan kimi hər istədiyini eləmək düzgündür. Görürsən ki, bəzən olur, daha uşaqlar var, baxırsan, 5-6 yaşında və yaxud da 7-8 yaşında, danışıqları belə böyük kimi danışırlar insanlar. Yəni, oturun, biz öz yaşımızda başqa cür idi, arası qonaq falan gedəndə, otururdun, sakit, diyanırdı. Amma indi baxırsan, sizin evə qonaq gelir, misal üçün, bir uşaq, bir 6 yaşında, 7 yaşında, özünü çox böyük bir uşaq kimi aparır. Səs salır, eləyir, baş eləyir. Bunun səbəbi nədir yəni? Evdə tərbiyə olmaq. 7 yaşlı uşaq nə görüb ki, nə deyiləsin, o ana görüb, ata görüb. Bəs evdə onu necə eləyə bilər ki, o çöldə özünü belə aparır? Yəni, normal bir valideyn evdən çölə çıxır. Mən özüm deyirəm, biz özümüz elə olmuşdur. Biz evdən çölə çıxır, bu valideyn bizə deyirik ki, filan yerə gedəcək, özünüzü ağıllı apararsınız, belə eləyərsiniz, belə eləyərsiniz, onu eləm, orada oturmayın, burada oturmayın. Bizim evimizə qonaq gələndə sənin özünü yadına ki, biz qonaqla oturmurduq demək olar ki, utanırdıq da, yəni çəkinirdik. Onu indi eləmirlər. İndi oturanda sonra budur qoyur uşağın qabağına, başa düşdüyün, o söhbət var. Həqiqətən də o var. Yəni, ümumi deyirəm də, ən azı kiçik bir hörmət, yəni bu dətiklə hörmət olmur. Sən prosto yəni deyirəm ki, düzdür, bu deyən olmamış bilmirəm. Amma mən yəni ki olur da belə şeylər də olur.
Bu kiçik bir nüans idi da, onu mən izah edirəm ki, yəni belə xırdalıqlar var da. Keçək ikinci məsələyə. Məsəl üçün sualdan sual verəndə bu sualı səsləndirmirəm. Məsəl Instagram'a girirsən, Instagram'a girirsən, baxırsan, məsəl üçün kimlərsə belə deyim, açıq-saçıq şəkillərlə gündəmə gəlir. Kimlərsə belə deyə müəyyən videolar yayınlayır, hansı ki görmək istəmədiyimiz. Nəm kimsə kimisə sevgilisini döydü və yaxud da başını qırxdı, nəm falan belə şeylər də. Yəni bunlar Instagram'a, sosial şəbəkəyə, Facebook'a, YouTube'a gəlib çıxır yəni. Səncə bunun bunun bu səviyyə gəlib çıxmanda vəziyyət nədir? Yəni səbəb nədir? Məsələn, niyə olur? Niyə görə biz kimisə xəyanət videosunu öz telefonumuzda görməliyik və görürük? Mən şəxsən o videoya baxanda çox psixoloji mən təsir keçirdirəm, həddindən artıqdır və yadımdan çıxmır da, həmin gün, heç olmasa sabahçı günlə beynimdə olur. Amma yəni, onun hamısı olmanın səbəbi gündəm olmaq, yəni filan kəsin videosu parada var, baxaq, baxış istəyirlər də olsun, Instagram nədir, bir baxış işləyir, bir də like işləyir də, hə, o da istəyir baxış sayı olsun. 90% insanlar maraqlı, ya girin baxın, girin baxın da. Yəni, şəxsən mən öz adıma deyirəm, mən elə video olanı heç baxa bilmirəm. Yəni ki, orada olan səs-küy, orada olan o görüntü, pis bir halları mən görəndim. Psixoloji mənə təsir edir, normal insan psixoloji təsir edir. Çünki o hal sən heç vaxt görməməlisən. Yəni, heç vaxt elə şey olmamalıdır normalda və sən görürsən birdən-birə, ona görə də pis olur. Cəmat valideynini öldürür filan bilə. Yəni, heç vaxt elə bir şey olmamalıdır. Sən görürsən, heç təsəvvür belə eləmədiyin şeyi görəndə insan təbii ki, pis bir vəziyyətə düşür. Amma onun səbəbi də odur ki, gündəmə qalmaqdır. Mən amma nədə görürəm səbəbini? Biz insan olaraq, yenə də belə deyim, nədə öz yaşıdlarımız olan elə informasiyalar axtarıq. Yəni bu, belə deyək, necə? Instagramda keşfet var, lupa işarəsi də. Yəni ora daxil olan zaman hər də o fərqli gəlir. Məncə bu oxuduğum bir iki yerdən, maraqlandığım məqalələrdən, lupa o necə işləyir? Sənin maraq dairən, sənin süni intellekti ki, sən nələrə maraq göstərirsən, sənin qarşıb onu çıxar. Misal üçün, mən Instagramda ancaq deyək ki, indi sosial şəbəkə Instagram üzərində deyəndir, yeməklə maraqlanıram, sən misal üçün yazıram kebab axtarıram, nə, restoran səhvəsi axtarıram, o ki, robot məni tanıyır, bilir ki, bu adam belə şeylər tanıyır, ancaq mənə o informasiya göndərir, onu yüklüyür. Amma belə deyək, elə videoların qabağımıza tez-tez çıxması, deməli biz ona acıq, yəni ona baxırıq. Yəni onun yayılmağının qarşısı, məncə belə deyək, birinci biz özümüzü, yəni necə özümüzü? Mənim sənin kimi adam çəkib. Plus, bundan əlavə, mənim ən nifrət elədiyim bir tayfa var, həmin məşhur olan videoları daha da məşhurlaşdıran insanlar, necə? Deməli, kimsə nəsə yarar, tutalım, mən burada öz başımı keçəl qırxıb videosunu çəkib paylaşırım. Plus, həmin insanlar belə elə, buna bax, elə də altda komment yazırlar, başını kesər qırxır, paylaşır, başını kesər qırxır və altda söhüş yazanlar, tənqid yazanlar, təhqir yazanlar falan, hamısı bu videoya şərh yazır, amma heç biri düşünmür ki, biz bunu elədikcə bunu trendə salır. Yəni, belə deyil də, hamının görməyinə səbəb olur. Yəni, bunu eləməyək. Əgər belə bir videolar, hansı ki video görürsünüz, nəsə görüntü, pis belə deyək də, insanlara pis örnək olan bir şey görürsünüzsə, bunu şikayət edin. Yəni, Instagramın çox güzel funksiyası var, şikayət edirsən. Səbəbi açıqlamazsan, şükür Allah'a da Azərbaycan dilinə qədər çıxardıblar. Bunun səbəbini yazırsan orada və elə görüntüləri bloklayacaq. Və sən dediyin kimi, sənin kimi insanların psixoloji travma yaşaması bu həqiqətən də pis bir şeydir. Gedib sən də eyni şeyləri eləyəsən bəlkə nə vaxtsa və yaxud da səndən bu yaşadığın travmaya görə kiməsə zərər verəsən. Yəni, burdan çox, çox xahiş edirəm bu videoya baxan insanlara. Nəsə pis görüntü görəndə və yaxud da kiminsə təhqir olmağını, kiminsə lağlağı eləməyini, hansı ki danışırıq, buna baxıq, belə məşhur olub falan filan. Bunun hamısının səbəbkarı bizik, sizsiz. Niyə? Çünki siz onlara baxıb onu məşhur eləmişsiniz. O görüntünü gördüyünüz anda ilk 5-ci saniyəsində videonu saxlayırsınız, şəkli saxlayırsınız, şikayət edirsiniz. Və şikayət elədikcə o video Instagram və digər sosial şəbəkələrdə şikayət və təkrar bölməsində oturan insanlar baxacaq ki, həqiqətən də bu video və yaxud da material haqqında çoxlu şikayət gəlir və bunu yayımdan qaldıracaq. Necə olur, səhifələr bağlanır falan filan. Yəni, siz bunu istəyirsiniz deyə onlar bizi bu informasiyayla yükləyir və bizim bu informasiyayla yüklənməyimiz belə deyək, yenə deyirəm, cəmiyyətimizə bir bomba gətirir. Hansı ki, o ağlayan zaman əlinə, uşağın əlinə verdiyimiz telefonda anidən o reklam çıxacaq və ya o görüntü çıxacaq və inanırsınız 5 yaşında bir uşağa həmin kimisə döyülməyə görüntüsünü göstərəndə onun ağlından keçənləri. Yəni, dəhşətli bir şeydir.
Keçək növbəti suala. Valli adlı izləyicimiz göndərib. Ona göndərdiyi suala görə öz təşəkkürümüzü bildirir. Yer kürəsi sağ tərəfə doğru fırlanır, yoxsa sol tərəfə doğru? Paylaşmaya bilərsiniz. Cavab verirkən ha? Əvvəlcə mən şəxsi fikrimi deyəcəm. Bilmək olmaz, yer kürəsi yumru da yoxsa düz. Yəni bu... Yox da bu NASA tərəfindən ispat olunub da yer kürəsi yumru deyə. Necə stil qədər fırlanırdı? Yox, sağa fırlansan olacaq, sola fırlansan olacaq. Asim adlı izləyicimiz yazıb, təşəkkür edirik. Həşərat oyuncaqları olan işarələri paltarlara taxırsan, onları hardan alırsan? Onlar AliExpress-dən alıram. Bu vaxtlar sual şey edə bilmirəm. Belə də sevdiyim heyvanlardır. Yəni, heyvandır da nə hepsidir ki? Bir növ atribudur ki. Həyatda etmək istəyib edə bilmədiyim 3 şey. Asim göndərib bunu da, ona göndərdiyi suala görə təşəkkürümüzü bildirir. Dəsən bizim sıxı hayranımızdır, türkülər demək. Mən bir arzular, zatlar verəndə, adam gic olur da başa düşdüm. Dinə də, yəni, misal üçün, heç çox fikirləşməm ki, edə bilmədiyim nələrsə. Bir yaxşı dedin, bir yaxşı arzular mövzusuna görə. Yəni, eləmədiyi şey niyə fikirləşib, özünü pis eləyəsən, belə deyim, dedi. Ona görə 3 dənə, 4 dənə, 5 dənə heç olub-olmaq bilmiyorum. Yəni, biləm ki, olmaz heç o barədə çox getməyəm. Yox eləyim, yox eləyim. PUBG-də adın nədir? Kenaniyo. Hüseyin yazıb göndərin, təşəkkür edin. Nə vaxt tərpənirsən, hansı ölkənin qızları daha gözəldir? Tərpənmək barəsində heç nə fikirləşmirəm. Çox olan məlumatlara görə, birinci Ukrayna xanımları, ikinci də İspanya xanımları deyirlər ki, gözəldir. Amma Ukraynanı özüm deyirəm ki, gözəldir. Okey. Vaqif adlı izləyicimiz göndərib, ona göndərdiyi suala görə təşəkkür edirik. Qaqa 4-ü atıb qazı buraxanda lak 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 lıq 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 səs gəlir. Nədən olar o? Qaqa sən Rumla Sidenkan arasındakı praqlatkanı deyik. Çiyələk qız yazıb, Rusca ya ingiliscə bilirsən, hansı proqramı bilirsən ingilis dili öyrənməyə? Rusca 50% da deməzdim, bir 40% kimi belki belə. İngilis dilini ondan da az. Belə də ingilis, rus dilini öyrənmək üçün BUSU tətbiq etməsi var. Onu mən hamıya məsləhət görürəm, yəni superdir. Günel Hüseynov adlı izləyici yazıb ki, özünü necə dəyişdin? Özümü həmin o yaşa dolmaq və başıma gələnlərdən sonra özüm dəyişdim. Misal, hansı yaşından sonra sən dəyişdin? Hiss elədin ki, mən dəyişmişəm. Oradasa 22-23 yaşından sonra hiss elədim ki, böyümüşəm. Həyatda ən gözəl yaş aralığın demə. 4 yaş verirəmsə, yəni 4 il verirəm ki, misal üçün 20-dən 24-ə, yox, azalıram, 3 eləyəm. 20-dən 23-ə deyirsən və yaxud da 15-dən 18-ə, yəni həyatımın ən gözəl 3 ili deyəsən ki, misal üçün, varmı elə deyəsən ki, ömrümün axırından kəsələr, qoyalar ki, təzən həmin ili bir də yaşayayım. Hə, var idi. Uşaqlıq ili deyərəm, onu ümumlu da, uşaqlıq illəri. Uşaq 3 il vermişəmsə. Yəni, məsələn, 2000, 2005, 2009, məsələn, bu mənimdə deyək. Laf yaşımı da deyə bilərsən. Hədə yaşımı da deyə bilərim. Bu ola bilər 20 yaş. Skaska. 20 yaş olar, şəxsən özümə aid olanda. Olar, nə bilim, bir 9 yaş, o ailəmlə bağlı deyənə seçirəm 9 yaş. Bir də olsun elə... 21 yaş. Yox, maşın utduğumuz 2016-da. 2016, hə. O da eləyir 21 yaş. 22-21 arası da belə, sən əsgərlikdən gəlmişdin. O beləncini. Hərəsinin öz səbəbi var da, 22-ni maşına görə, 20-ni başqa bir məsələyə görə, 19-u da ki, sırf uşaqlığıma görə də, yəni. Yəni beləncini, bəs sən, yəni, hansıdır bu? Mən həmişə demişəm, yəni, bu şey, mən 20-dən 23-ə olan yaş dövrümü, 23 də demək, 21-dən 24-ə deyərdim. Yəni, gənzliyimin ən çox, ən qəşək anları idi. Yəni, bu dövrdə mən çox şeylər yaşamışam həqiqətən. Yəni, hətta mən razıyam ki, ömrümün axırından 10 il kəssinlər, versinlər mən 21-dən 24-də yenə yaşam. Yəni, burada sırf belə deyək də, hansısa münasibətə görə, mən sən kimi şey eləmirəm, hansısa əşya oldu uğura görə, hansısa prizə görə və həmin 21-dən 24-də olan yaşımın gedişi... Yox, sən 20-dən 24-də, 3 il 4 il seçsin axı. Yox, 21-22-23. Hədə, yəni, mən də 20 deyirəm, sən 20-ni də daha... Mən sən 3 il imkanı verdim, axı, dedim, ya aralığı seç, ya da 1 il, 1 il. Sən onda 21-22 yaş seçsin, da? 21-22-23 yaş aralığını. 3 il sən üçün sözləm. Mən üçün, yəni, bəlkə də həyatımı daha da gözəlləşdirməyə çalışıram. İndi də gözələm, yəni, o vaxtı gənc olan insan bilsən ki, tamam, başqa, indi də çamanlıq. Burası, yəni, o yaşın öz gözəlliyi var. Yenə də, məsələn, sən, bu dəqiqə mən deyim ki, qurban, sən, məsəl üçün,
nə bilim 10 yaşındakı qurban yoxsa belə onu da seçərsən, bunu da seçərsən. Amma yəni uşaqlığın da öz yeri var. Uşaqlıq həqiqətən uşaqlığın heç vaxt geri qayıtmır. 80 yaşında kişinin içində uşaqlıq hissi var məsələn. Deməli o uşaqlığı istəyir ki, onun içində o hissi var. Nəsə yəni belə. Keçək növbəti sualımıza. Növbəti sualımızı Kamran Məmmədli göndərib. Gecənin xeyrindən sizə sabahın şəri yaxşıdır. Bu gün işini sabaha saxlama atalar nala muxa vurub. Burdan göndərdiyi suala görə ona öz təşəkkürümüzü bildiririk. Təşəkkürlər Kamran. Sualı bir balaca dəyişim, həm də bunun da cavabını verir, həm də mən də öz sualımı əlavə edirəm bura. Deməli, səncə bütün deyilən atalar sözü özünü doğruldur indiki zamanada? Yox. Misal üçün, mənə görə, bu son hadisələrə görə, sağ əlin verdiyini sol əl bilməməlidir. Sırf bu xeyri aksiyasına görə atalar çox səhv fikirləşiblər. Qoya bilsin, hə? Hə, qoya bilsin. Sağ əldə bilsin, sol əldə. Hələ imkan varsa, əyaqla, sağ əyaq, sağ qulaqla. Hamısı bilsin. Bilsin. Amma özünü doğrulan ifadələr də var. Misal üçün, mən ən xoşladığım şey, misal üçün, bunu hər adamla sınamağa şey eləmirəm. Dostluğu yolda tanıdı, nədir o sualı? Belə bir məsəl var, deyim var. Deyir, dostun necə adamdır? Deyir, hələ uzaq yola çıxmamışam. Yəni, bu, həqiqətən də, yəni, o uzaq yola çıxmaq söhbətini hansı ata eləyibsə, burada ona öz dərin təşəkkürümü bildirəm. Həqiqətən, yəni, belə deyim də, düz ki, gözünün ortasından varıbdır da, yəni həqiqətən halalı, yəni dostluğu yolda tanı, bir boy insanı uzaq yolda tanıya bilərsən. Başqa nə sözün, sualın kim var bu haqda? Yox, o, yəni o bir-birinə zid olan atadır, bunu başqa ata deyib, bunu da başqa ata deyib, ona görə də halə yəqin aralar yaxşı olmuyor, bir-birinə prinsip deyib. Keçirik növbəti sualımıza, idealın kimdir? Var mı həyatda özünü oxşatmaq istədiyin, görmək istədiyin insan? Yoxsa elə özüm kimiyəm deyib? Özüm kimi, yox, yox. Özüm kimi deyib. Ümumiyyətlə, o arzudur, idealdır, belə şeylərdən yaşamaq insanı bəzən o türklə deyir, hayal kırıklığı da, yəni ona uğradır. Çünki sən ki, onun üçün yaşayırsan, özün, bəlkə də özün üçün elə bir xüsusi bir bacarığın istedadın var ki, onu unudursan, gedirsən, filan kəs kimi olur. Və başqalarının fikri sənin üçün önəmlidir. Baxır, nə mənada da? Misal üçün. Misal, mən deyirəm ki, sənə saçın qəşəngdir, amma başqa biri deyir, misal, məni qardaşın olaraq görmə. Başqa biri deyir ki, misal üçün, sənə saçın pisdir. Və başqa biri deyir, yaxşıdır, o birisi deyir pisdir. Biri deyir, yaxşı, biri deyir pisdir. Yəni, sənə üçün bu şeylər saçımın formasına təsir edir, özlüyə fikirlərə təsir edir, yoxsa yox? O deyirəm, baxır, nə mənim. Misal, o barədə bu mənim xoşuma gəlir, deyim, mən bunu saxlayıram. Amma başqa mənada ola bilər ki, yəni görürəm ki, 4-5 nəfər belə deyir və mən də çevrilirəm da, çevrilirəm yavaş-yavaş o tərəfə ki, hə, elə bir dedikcə gözdən düşən kimi bir şeydir. Amma çox vaxtda, yəni yenə deyirəm də, özüm kimiyəm, mən özümü belə istəyirəm. Yəni həmin saç belə xoşuma gəlir, 1000 dəfə desinlər ki, pisdir, amma xoşum gəlir də bu dəqiqə. Və xoşu gələnlərin sayı da görürəm çoxdur, pilulus başa düşürəm. Amma elə şeylər var ki, özüm ürəksiz eləyirəm. Görürəm elə qıraqdan deyirlər ki, kim olsa sən bu o düzdüyü, pisdir, belə mən düzgün eləmirəm. Amma ürəksiz eləyirəm. Amma mən deyirdim ki, o yanlışdır. Mənə görə yanlışdır. Niyə? Sən o deyirsən, eləmirəm. Qıraqdan olmaq ki, onlardan nəticə çıxarmaq lazımdır. Ümumiyyətlə, insan nəyəsə eləyirsə, gəlir onu ürəkdən eləsin. İstəsin və eləsin. Yəni, ürəksiz eləyirsənsə, başdan eləmə. Əgər mən bu telefonu götürüb buradan bura qoyuramsa, qıraqdan deyirlər ki, bunu buradan bura qoyma. Yox, qoyma, nə edirsən, qoy. Amma mən bunu istəyirəm axı eləməyə. Başa düşürəm. Amma hamı deyir ki, pisdir, bunu eləmə. Mən fikirləşməliyəm ki, bunu buradan bura, amma qoymaq istəyirəm. Mən bunu buradan bura necə qoyum ki, digərlərinə xoş gəlsin. Yenə deyirəm, yəni kiməsə görə eləməsin. Sadəcə qıraqdan o yorumları almayacaqsan deyir və bunu buradan qoyub bura gözəl qoymaq üçün. Məncə bunun yolunu tapmaq lazımdır. Nəinki bunu buradan qoymağa saxlamaq. Yəni mən bunu buradan qoymaq istəyirəmsə, bunu qoymaq istəyirəmsə eləyirəm. Amma digərlərinə xoş deyilsə və digərlərinə narahatçılıqdırsa, bunu gözəlləşdirməyin yolunu axtarmalıyam və insanlara xoş gəlməyin yolunu axtarmalıyam. Amma bunu buradan qoymağı mənə görə saxlamaq lazımdır. Yəni, bu həyatı biz nəyə görə gəlir? Yaşamağa görə gəlimdir və insan həyatı belə də heç kim bilmir ki, neçə il yaşayacaq. Yəni, normalda hamı deyir ki, 70, 80, 90 yaşında burada nənəm var, ona öz salamlarımı göndərirəm. Salam. Amma yəni, belə deyək də, misal üçün 90 yaşında bir adamdan soruşsan ki, bəlkə də peşmançılığın var. Deyəcək ki, mən filan vaxtda, cavanlıqda filan şey eləmək istəyirdim. Amma cəmanat dedi, pisdir, amma eləmədim, amma ürəyimdə qalıb. Yəni, o heç vaxt onu eləməyəcəkdir. Amma yəni, bunu elə peşman ol da, nə vaxtsa peşmançılığı çəkilsin. Bəlkə o sən onu ziyan çəkirsən. Yox, yenə deyirəm, istədiyin üçün. Mən bunu buradan qoyuram, bu mənə xoş təsirdir. Yəni, burada heç bir biznes yatırımı falan getmirəm, sadəcə hərəkətimdən getmirəm. Mən bir hər hansı bir hərəkət edirəm. Misal üçün, mən qulağımı qaşımaq, hər dəfə əlimi buradan yuxarı aparmaq,
Məsələn, sən deyirsən ki, aparma qurban pis görsən evdə. Amma mən xoşlayıram qulağımı buradan aparım, qaşıyım. Mən elə eləməliyəm ki, bu sənə xoş gəlsin. Məsəl üçün, mən bunu buradan belə qaşıyıram və yaxud da buradan belə qaşıyıram və səndən o kommenti almıram, belə deyirəm. Amma bunu eləyirəm, həm özüm razı qalan, həm razı qalan. Sən onu da qaşı qulağı. Amma yenə deyirəm, əgər bunu qaşımaq istəyirsə, həqiqətən qulağı qaşı. İnsan həyatda nə istəyirsə onu eləməlidir. Yaxşı. Amma yenə sənə də fikir, hörmətlə yanaşıram. Keçək növbəti sualımıza. Bu karantin axırı necə olacaq? Asim göndərib yenə də bunu. Asim ürəyi dolu. Asim ürəyi dolu. Bir gün onu da qonaq eləyək burada. Asim, yəni nə bilək, bizdən asılı olmayan səbəblərdir. Yəni, maksimum evdə qalmaq və izolyasiya qaydalarına riayət eləmək, karantinə uymaq tez qutarsın. Bir dənə Beyləqanın paytaxtı Şəfəq Qəsəbəsinə ağır olun, salam göndərəsin. Salamlar, Şəfəq Qəsəbəsinə salamlar. Elə Kamranın özünə də salamlar. Bayramova adlı izləyicimiz göndərdi. Salamlar, təşəkkürlər. Təşəkkürlər. Papelə çox güman baxırsınız, hansı xarakteri canlandırmaq istəyərdiniz? Yəni, ola biraz mən danışım bu sual haqqında. La Casa de Papel, mən Game of Thrones fanatıydım, yəni o seriala baxmışam. Ondan sonra heç bir seriala baxmaq istəmədim. Yəni, xəyanət eləmiş kimi seriyordum özümü, yəni. Hətta, yəni, yenə deyirəm, bu ciddi bir şey deyil, amma heç bir seriala baxmaq istəmirəm ki, o moddan düşər və ya o yadımdan çıxar, ona qarşı hörmətsizlik kimi bir, bəlkə də olar absurd bir düşüncədə bir hissdir, amma belə hiss eləyirdim. Dostlarım ətrafında olan sən belə deyirdin ki, bu seriala bax, bu seriala bax falan filan, yəni bu karantin günlərində həddən artıq sıxıldım və qərar aldım ki, baxam, həqiqətən maraqlı serialdır. Hal-hazırda çox tez-tez baxıram da, yəni səndən fərqli olaraq mən heç gözləmə eləməmişim. Çünki bütün sezonları çıxıb və... Mən də gözləmə eləməmişim. Yəni sən bir müddət gözləyirdin amma onu ki, apreldə təzə sezon gələcək. Hə, çünki 3 sezona baxmışım. Yəni, mən ona da baxmamışım. Mən 4-ünə də bir yerdə baxacaq. Yəni hələ də qurtarmamışam, 4-cü sezondayım hal-hazırda. Hə, buyur, hansı şey ola bilərdin? Tam baxmamışam deyə, tam fikir bildirə bilməyəcəm. Deyin. Mən şəxsən özümü orada Rio kimi görürəm. Rio kimi görürsən, amma mən özümü orada Berlin kimi görürəm. O ölmək həqiqətən mənə çox pis təsir elədi. Bilmirəm niyə, yəni özümü onda tapıram. Yəni, sən amma görürsən, bax sənin kimi izləyicilərə nəzərə alırlar. Orada görürsən, onu Andres də səhvləm. Təzdən başqa bir rol gətirdilər, başqa bir ad gətirdilər, amma yenə də onu gətirdilər. Aha. O deməkdir ki, yəni narahat olmada gələcək. Bir də ki, həmişə seriala baxırsan, ha. Ölən adamı sənə pis təsir edir, hamıya pis təsir edir, təbii ki, doğru. Həmin o serialın, ümumiyyətlə o kinonun, o səhnənin səhnə arxası görüntüsünə bax, sən onun bir növ 50% unudasın. Orada mı sənə Tokyo'da Yəni, mən baxdığım sözünü axırdan deyilsəsə demək, çünki mən maraqsız olacaq. Ya elə Berlin özü öldü, deyilmə? Berlin özü öləndə, məsəl üçün, amma səhnin arxası görür, onu güllə zaddan qaşı, yəni ki, sənin axırıncı şeyinib də, yəni kadrı ilə, o güllə, sən ki, ləzzət edirəm. Onun üçün, sən ki, Berlin sənin üçün bir o qədər görür. Mən görə serialda, yəni mən özümü onda tapırdım. Ən yaxşı. Nəyinə görə onda tapırdın ki? Çox qəddar insan idi. Hı-hı. Belə çox soyuqqanlı idi. Belə deyə də çox belə orada bir moment oldu. Professordan 24-48 saat hər 6 saatdan 24 saatın tamamında deyə xəbər almamışsa heç bir hərəkət eləmir. Yəni son ana qədər ümidini itirmədi. Yəni mən də elə insanam. Son ana qədər ümidini itirmirəm və orada çox görsən o düz çıxır axırda. Yəni gözləmir professor 24 saatın tamamında onlara cavab verir. Amma digərləri ki şeydən çıxmışdı, psixoloji təsirdən çıxmışdı. Nə bilim, mənə o çox yaxşı təsir edib. Keçək növbəti sualımıza. Həmin adlı izləyicimiz yenə yazılıb bayrağı. Buradan öz suala təşəkkürümüzü bildiririk. Keçən səfər Mərkəzi Bank söhbəti dərsin yaman təsir. Mərkəzi Bankı soymağa gedəcəyiniz 5 dostunuz. Oğlan ya qız fərq etməz. Üzə mən baxdım vəziyyətə ki, Berlin var ki burada. Üzə bir dəfə professor lazımdır. Elə o... Mən elə baxıram, elə bayramlarını özün götürərik özümüzdən. Ən azı bir Tokyo olacaqdır. Özüm məcbur verir, onu etmişəm, verir o ya. Qaldı yerdə 2 nəfər, yəni nə bilim valla. Çevrəmizdə o professor qədər ağırlı adam yox. Çünki özümüz bu yox. Yəni mənim böyrümdə professor ola bilməz. Professorun çevrəsi professor olmalıdır. Nə bilim, bu... Ad səhməliyəm, burada mən 100% çəkirə bilərsən, cavablandırmaya da bilərsən, o sənin sesimindir. Nə bilim, üçümüz var, bir nəfər də Əlişqə olar, Əlişqə 18, o bizim çox izləyir. O mənə yeri gəlmişkən deyim, mənə SMS yazdı, yəni dedi ki, dedi bundan əvvəl indiyənə qədər baxdığım bir saatlıq video olubdu, bir reperin videosuna baxıb, yəqin ki, o EP-yə baxıbdı, Murad Arifin verilişini, bir də dedi, sizə baxmışam.
40 dəqiqə dedim, bunu sizə baxmışam. Həqiqətən təşəkkür edirəm. Yəni videomun 1 dəqiqəsinə belə baxan insanlara burdan deyirəm ki, dəyərli vaxtınızı ayırıb baxdığınız üçün çox sağ olun. Yəni insan üçün vaxt zamanının həyatından gedən 1 dəqiqə çox var. Mənim üçün elədir, çox vacib. Mən çox videolara həqiqətən deyirəm baxmıram, çünki fikirləşirəm ki, ona baxdığım müddətdə başqa şeyə sərf edə bilərəm. Yəni ona baxdığım müddətdə boş divara baxdım, ya ona baxdım mənim üçün eyni şeydir. Çünki gözüm ağrımasın deyib mən divara baxaram, gözlərim dincələr biraz. Yəni yenə deyirəm, baxdığınız üçün çox sağ olun. Hə, Əlişqədə qalmışdın. Hə, Əlişqə olur biri, olduq da öyüb də Cavid də özüm, maşın sürməyə Cavid. maşın lazımdır axı, çıxıb qaçmağa. Hə, Cavid də orada. Keçirik növbəti sualımıza. Belə bir sual, Ağamalıyeva. Dünyaca nüfuzlu insan olsan, ilk öncə nəyi dəyişərdin maşından başqa? Ağamalıyeva adlı izləyicimiz göndərib, öz sualına görə təşəkkür edin. O bir sənin hansını oxşadı? Biraz o arzular kimi var, ya, arzular, xəyallar, biraz ona kimi... Bə, yaxşı, bu dəqiqə nəyi dəyişərdin? Bə? Öz həyatımı qoyuram bir yerə, cəmiyyət olaraq, çöldə, bayırda. Məsəl üçün, sən insan olaraq çıxırsan da ki, evdən küçəyə çıxanda sənə xoş olmayan şeylər var. Yəni, görürsən, amma bunu dəyişmək gücü səndə yoxdur. Nəyi dəyişərdin? Bu dəqiqə benzinin qiymətini salardım 20 qəpiyə. Hamı kəf elə, inandırım ki, səni heç nədən narazı olmaz. Əmək haqqıları qalxsın bir az yuxarı, nə bilim, yəni... Bir dənə şey dəyişmək. Benzin qiymətini salarmış. Amma sən deyirəm, cəmiyyəti belə dedi, uçurum aparırsan bunu. Niyə ki? Avtomobilin sayı ölkədə çox olacaq. Hətə indi onu da bir şey yon-yon eləmək lazımdır. Benzin qiymət aşağı, əvvəl benzin qiymət aşağı idi da, nə olmuşdu ki? Gördün ki, avtomobil sayı çox almağa başladı. Demirəm, benzin qiymətini qaldırdılar ki, avtomobil sayı azalsın, amma avtomobilin sayı həddən artıq belə deyək. Amma mən sənin elədiyinin tərsinə eləyərdim, benzin qiymətini qaldırardım. İnsanlar şəxsi nəqliyyatdan... Gözün özünü göstərən Berlin sayısın, qəddar adamsan. Yox, amma... Camaat var ki, maşın alır, deyirək, bunu benzin çatdıramıram, alıb sürmürük. Nə bu camaatın arzularını ürəyində qoyur? Yox da, yəni mən yenə deyirəm, sən dedim axı, evdən çölə çıxanda... Yəni, indi mən benzin 20 qəpik deyirəm, o riski gələn bir ifadə. Məsələn, bir deyirsə, 20 qəpik, 10 manatlıq buradan, oradan 20 litr, belənsə söhbətdə. O, şimdi belə söhbətdə olur, amma ki... Əsas odur ki, ucuz olsun da indikinlər, məsələn. Yəni, sənin üçün bu saatda cəmiyyətdə ən vacib dəyişiləsiz şey benzinləyir. Yox, mən risk gələn risk etmək istəyir. Risk alıb, risk gələn etmək istəyir. Mən durub onu fikirləşdim, sünni olmayacaq. Həkənan fikirləşdim, risk edinləm bu. Təbii olmayacaq, sünni olacaq. Hə, sünni olacaq, təbii olmayacaq. Ona görə bir dəqiqə bunu deyim. Keçirik növbəti sualımıza. Nərmin Sahibov adlı izləyicimiz yazılıb, ən sevdiyin serial. Mən elə də seriala baxan adam deyirəm, amma La Casa de Papel mənim bu dəqiqə. Baxdıqlarım içindən yoxsun. Baxdıqlarımın içindən yoxsun. Bu olmadan, nə olmadan günün maraqsız olar. Oksisokol adlı izləyicimiz göndərir. Sağ olun, təşəkkürlər. Göndərdiyi suala görə öz təşəkkürümüzü bildirdik. Və suala keçməmişdən və bəyər danışdığımız bank soyğunu falan filan. Təbii ki, bunun hamısı bir zarafatdır. Yəni, heç kim bunu ciddi qəbul eləməsin. Var elə insanlar, həqiqətən mən sizə deyim. Sual qaldı yenə bir qıraqda, hörmətsizliyi olması deyə. Kimsə nəsə deyir, ağzından çıxan ilk sözə düşünmür ki, bu bunu zarafatcan deyə bilər, bu bunu lağlağı eləyə bilər, bu ironiya ilə deyə bilər, nə bilir, metafora, təşbih falan, heç bir şey deyirsə, işinə donadı, bunu yumurtanı burdan attım, yəni paska yurtdasa, attım, bu qırılmadı, gedib evdə götür, atıb qırılır nə donadı. Sonra gəlir, səni suluyur da bu adam ki, bəs nə oldu, deyirdin attım qırılmadı, mən dedim də, sənə nə oldu? Sualımızın cavabı. Bu olmadan günün başlanma haqqında görürsən də. Yəqin ki, iş sahəsi olmayacaq. Fərqi deyil, nədən hissədir? Sualdır, nə olmadan günün maraqsız olar? Yəqin ki, bir gün telefonsuz qalsaq günümüz maraqsız olur. Maraqsız olur? Yəni, bilsən, bu çox şey ola bilər. İlk ağla gələn, ilk müzakirə eləmə, ilk ağla gələndir. Əzizlərim olmasa. Əzizlərim olmasa. Amma o telefon dedi, telefonsuz mən bir dəfə telefonum evdə qalmışdı, çıxıb getmişdim. Yəni elə olmuş ki, gecədə başqa yerdə qalmışdım, gəlməmişdim. Səhərsi gün gəldim. Telefondan bir 24 saatdan artıq ayrı qaldım. Çox belə yüngülləşdim mən, həqiqətən. Bizim məcburiyyətlərimiz var, işdir, ailədir falan filan. Yəni elə bir vəziyyətə gətirib ki, biz bundan asılı vəziyyətdəyik. Yəni heç kim belə deyə, hamı öz əzlərinin cibinə alır qoyur ki, yəni istədiyi vaxt ondan xəbər tutsun. Yəni həqiqətən qınanması deyil, çünki çöldə də vəziyyət başqa cürədir, yəni hamı insandan narahat olur da. Amma ki, yəni insan çox rahatlaşır, çox belə... Rahatlaşmağa razıyam, mən dəfələrlə onu gözümdə telefonu edib. Mənə görə bu yükləyir insan, yəni qalara bir şeydir. Sən özün bilsən, mən evdən çıxıb telefonu evdə qoyub gedən adamım da dəfələrlə, mən məhlədə olanda qayıtmamışam ona görə. Getmişəm şeydə, qayıda bilərdim də, 100 metr qayıtmamışam. Yəni deyirəm, telefonsuz, nə mənə də, kef çəkə bilmirsən də, boş bir şey qalırsan, amma ən əsasa belə qalırsan, səhər-səhər gözü açırsan, sağa baxırsan, qardaşı görürsən, çölə otaqdan çıxırsan, valideynimi görürsən, bu nə pis ki, bundan başlayır da günü.
Amma məncə hər şeydən qabaq insan sağ olmalıdır. Yəni, misal üçün, sən valideynləri görə bilərsən, qardaşı görə bilərsən, amma onlara sən necə lazımsan, sağlam lazımsan. Məncə, insanın bu həyatda ən vacib şey onun üçün sağlamlıq olmalıdır. Yəni, öz sağlamlığı birinci düşünməlisən ki, digərlərinə faydalı ola bilərsən. Həzlərə və öz cəmiyyətlə. Keçik növbəti sualımıza. Yenə Oksisakal adlı izləyicimiz yazıbdır. İnsanlarda ən vacib hansı bir xüsusiyyət olmalıdır? Məncə, özü kimi olur, səmimi olmalıdır da məncə. Sadə səmimi olmalıdır. Sadə səmimi olmalıdır. Axı, bir də biraz xəstis olan insanlar olan yerdə mən sıxılırım. Nə mənada xəstik? Elə maddi baxımdan xəstiyini hiss elətdirən insanlar olur. Amma mən o yerdə sıxılırım. İndi sadə olmalıdır, səmimi olmalıdır. Çünki mən görsəm ki, bu adam özünü də, yəni, belə deyək də, böyük göstərir, biraz məni tapdalmaq istəyir. Belə. Mən ondan bugün məcbur bu dəqiqə oradayım. Ondan sonra fisiyodan mənə salam verirəm. Salam verirəm, amma yenə getmərəm, hə, gedək, gəzək filan belə də. Mən öz qarşımdakini özümdən bir pillə yuxarı hesab edirəm ki, 10 dəqiqədən sonra görməyim də, belədir. Amma mən onu özümdən aşağı baxsam, 10 dəqiqədən sonra görsəm ki, mən bunu səhv eləmişəm. Necə insanın o iş, necə gözəl insan, mən də bunu bayaqdan əzirmişəm, o ki, düz deyil. Onun gibi sadə səmmi olsun, əlavəsini artırıram ki, xəssis olmasın. Elə hər mənada, yəni, o mənə durub ailəsinin olan işlərindən danışmazlar. Amma, məsəl üçün, əgər biz filan yerdə isə, özüm bilirsən ki, evdən çölə çıxanda, yəni, hər gün hər insan evdən çölə çıxsa, nəsə xərcləyir də. Bir halda isən kim nəsə görüşüm varsa, sən onda da nəsə fikirləşsən ki, yəni, xərcləyəcəm nəsə. O yerdə xəssisliyi hiss elətdirən adam mənə biraz negativ təsir edir də, başa düşdüm. Bəs sən də? Məndə ən birinci şey ədalətdir. İnsan ədalətli olmalı. İnsan pis ola bilər, qəddar ola bilər, səmimi olmaya bilər. Amma ədalətlisə məncə hər şey qaydasındadır. Belə, bugünkü suallar qutardı. Buradan bir mesaj olaraq demək istəyirəm ki, suallarınızı göndərən zaman vacib deyə təkcə nəsə sual soruşasınız. Yəni, sizə maraqlı olan mövzular falan, yəni, nə maraqlıdır sizə, nə haqqında danışmaqları. Misal, insan var ki, başqalarının bu mövzu haqqında fikri ona maraqlıdır. Yəni, belə mövzularda yazıb göndərsəz, sevinərik. Düzdür, göndərsiniz bəzi suallar, hamısını cavablandırırıq, yəni, hörmətsizlik eləmirik heç kəsə. Amma bunları bizə mesela direktə və yaxud da mesaj yazıb da soruşa bilərsiniz, yəni problemi deyirəm. Bundan ötürü ora əziyyət çəkməyə ehtiyac yoxdur. Kənan nəsə demək istəyirsən, yəni bu belə deyək, davamlı olaraq gələcək, inşallah ki davamlı olaraq gələcək. Həftədə bir dəfə olacaq yəqin ki. Başqa heç nə? Buyur. Heç nə? Bol-bol suallar istəyirik. Mövzular istəyirik. Yenə deyirəm, niyə bu sizdən istəyirik? Özümüz də eləyə bilərik, amma bu bir qeyri-səmimi olacaq məncə. Misal üçün, fikirləşib nəyəsə tapmaq və onun haqqında danışmaq o qədər də səmimi gəlməyəcək. Məncə, yəni sizdən gəlir və biz burada telefonu açıb oxuyuruq. Öz burada bu anda, bu dəqiqədə baş verən fikirlərimizi deyirik. Yəni, bunun heç birinə biz hazırlaşmırıq. Bu qədər dostlar, ümid edirəm video xoşunuza gələcək. Əgər video xoşunuza gəldisə... Videonu bəyənib, kanala abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın, görüşərik.